mesafeyi. Bugün Azərbaycan Respublikası Atçılıq Federasiyasının təşkilatçılığı ilə 5-8 noyabr 2023-cü il tarixlərdə Binə Atçılıq Mərkəzində ümummilli lider Heydər Əliyevin 100 illik yubileyinə əsr olunacaq Milli Atçılıq Festivalından öncə mətbuat konferansı keçirilib. Mətbuat konferansında Azərbaycan Respublikası Atçılıq Federasiyasının baş katibi Bəhruz Nəbiyev, Gənclər və İdman Nazirliyinin rəsmisi Elnur Məmmədov və Kənd Təsərrüfatı Nazirliyinin mətbuat katibi Vüqar Hüseynov çıxış edib. İlk olaraq konferansda çıxış edən Federasiyanın baş katibi Bəhruz Nəbiyev bildirib ki, Çövkən oyunu üzrə Dünya Çempionatının final qarşılaşması noyabrın 8-də keçiriləcək. Biz bununla zəfər gününə öz tövbəmizi vermək istəyirik. Milli Atçılıq Festivalı çərçivəsində Qarabağ və Dilbaz atlarından istifadə ediləcək. 5, 6 və 8 noyabr tarixində ilk dəfə keçirilən çövkən yarışları, 7 noyabr tarixində isə Qarabağ və Dilbaz atlarının çıdır yarışları keçiriləcək. Eyni zamanda bugün püşkatma mərasimində olacaq. Gənclər və İdman Nazirliyinin İdman Şöbəsinin müdiri Elnur Məmmədov çövkən üzrə Dünya Çempionatının ulu öndər Heydər Əliyevin 100 illik yubileyi ərəfəsində Bakıda keçirilməsinin tarixi hadisə olduğunu vurğulayıb. Kənd Təsərrüfatı Nazirliyinin mətbuat katibi Vüqar Hüseynov nazirliyi olaraq böyük bir tədbirə dəstək verməkdən qurur duyduqlarını bildirib. Konfransın sonunda çövkən üzrə Dünya Çempionatının püşkü atılıb. Azərbaycan millisi ilk oyunda Türkiyə komandası ilə üz-üzə gələcək. Daha sonra Qazaxıstan-Azərbaycan, Mərakeş-Qazaxıstan, Polşa-Mərakeş, Türkiyə-Özbəkistan, Özbəkistan-Polşa görüşləri baş tutacaq. Festivalda yalnız milli cins atların, Qarabağ və Dilbaz atlarının iştirakı ilə çövkən çempionatı, çıdır yarışları və yorğa qaçışları təşkil olunacaq. Ləman Əlizadə, Elmar Məmmədov, Səs TV.